Mən ancaq metrodan istifadə edirəm. Çünki avtobusa çox gec gəlir. İşə gecikərik. Belə getsə biz işə gecikə bilərik. Metro istifadə eləmirəm ona görə ki, metroya yolum düşmür. Avtobusdan istifadə etmirəm ki, yolların tıxac olmağı ilə bağlı. Taksidən istifadə edirəm. Hər gün yolda itirilən saatlar, izdihamlı nəqliyyat vasitələrində yaşanan stres, yorğunluq sərnişinlərin ən böyük problemidir. Avtobus, metro və dəmir yoluna çıxışın olduğu ərazidə apardığımız sorğudan bəlli oldu ki, ictimai nəqliyyat deyiləndə yada düşən yalnız metro və avtobusdur. Səhər vaxtlarında işə gedərkən ən çox istifadə elədiyim metrodur. Ona görə ki, tıxac olur bu vaxtlarda. Səhər-səhər çox dəhşət. Deyiləsi deyil də bir sözlə xanım. Gün ərzində ictimai nəqliyyatı nə qədər vaxt sərf eləyirsiniz? Mən adətən bir tezdən bir axşam istifadə eləyirəm. İşdə olduğum müddət olaraq ancaq bir tezdən bir axşam istifadə eləyirəm. O da zülüm çəkirəm. Elektriçka yoxdur, superdir. Rahat gedir, rahat gəlirik. O lap əladır. Rahat, komfortdur, səhərindir, gedib gəlirik. Buradan bilirəm, gedən bilə zərdə düşürəm. Oradan evimə yaxındır. O lap elektriçka, ən yaxşı elektriçkadır. Bəli, Bakıda ictimai nəqliyyat kimi istifadə oluna bilən şəhər ətrafı dəmir yol sistemi var. Hansı ki, sürətinə görə heç bir nəqliyyat növü onunla yarışa bilməz. Saat 8:46 hazırda yollarda tıxac, metro və avtobusda ciddi sıxlıq müşahidə olunur. Biz isə hərəkətin ən sıx olduğu iki metro stansiyası arasındakı ərazini dəmir yol nəqliyyatı vasitəsilə qət eləyəcəyik. Görək, Koroğlu dayanacağından Bakı dəmir yolu vağzalına neçə dəqiqəyə çatmaq olar. 28 may metro stansiyasının yaxınlığına çatmaq üçün dəmir yolu ilə 2 stansiya qət edirik. Oturacaqların əksəriyyətinin boş olmasından bu istiqamət üzrə dəmir yolundan çox az sərnişinin istifadə etdiyi qənaətinə gəldik. Saat 8:56-dır və biz cəmi 8-9 dəqiqə ərzində Bakı dəmir yolu vağzalına çatdıq. Bu isə o deməkdir ki, metroda sıxlıqda, avtobuslarda tıxaclarla daha uzun müddətə qət edəcəyimiz məsafəni dəmir yolu ilə rahat getmək mümkündür. Ekspertlər də hesab edirlər ki, dəmir yol sistemini ictimai nəqliyyat kimi inkişaf etdirmək üçün daha çox qatar, şəhər daxilində yeni dayanacaqlar, müntəzəm və qısa interval lazımdır. Xırdalan və Sumqayıtdan gələn bir tələbə hal-hazırda bir variantı var. Yəni 28 may stansiyasına gəlib və səfərin oradan təşkil etməlidir. Bugün Bakı şəhərinin metropolitəndə ən yüklənmiş iki stansiyadan biri Koroğlu və 28 maydır. Bu yükü azaltmaq üçün bu dayanacaqların verilməsi mütləqdir. Bakıdan Sumqayıt istiqamətində Dərnəgül, Keşlə, Nərimanov stansiyası, üzü Bakıdan Pirşağı istiqamətində şəhər daxilində Heydər Əliyev prospekti boyu Çınar Plazanın yaxınlığında Böyük Şor deposuna yaxın bir yerdə bir dayanacağın verilməsi bu ərazidə işləyən, yaşayan və hərəkət edən insanlar üçün daha rahat hərəkəti təmin edəcək. Məsələ ilə bağlı cavabdeh qurum Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətindən də mövqe öyrəndik. Bildirildi ki, yaxın günlərdə 2 flirt tipli qatar ilin sonuna kimi 8 qatar istismara veriləcək. Ümumilikdə may ayında biz 700 mindən çox sərnişini rahat və təhlükəsiz mənzil başına çatdırmışıq. Qeyd etmək istəyərəm ki, hal-hazırda ümumiyyiz Abşeron dairəvi üzrə biz 30 minə yaxın sərnişin daşırıq. Hal-hazırda Sumqayıt Pirşağı istiqamətində təmir işləri davam edir. Bu təmir işləri də yekunlaşdıqdan sonra artıq sentyabr ayında yeni tədris ilinin başlanması ilə əlaqədar daha optimal hərəkət qrafiki ilə sərnişinlərə xidmət göstərəcəyik. Qeyd edək ki, Bakının baş planında 2040-cı ilədək şəhər üzrə stansiyaların sayının 26-dan 54-ə çatdırılması nəzərdə tutulur. Elmira Seyfəddin qızı Rizvan Əkbərli, İlqar Abdullayev, İTV Xəbər.